Allah, mən o xudayı sevmirəm. Başa düşürsən? Onun uşağını mən necə dünyaya gətirim? Məni bu vəziyyətə sən çatdırmısan. Ona görə həyatdan düşən payı ona verdim. O burada qalmayacaq. Mən imkan verməyəcəm. Adam gəlməsə, burada alver olmasa, mən pulumu necə götürərəm, hə? Mən sizə yaxşı xal olmadım. Bacıma verdiyim sözü tuta bilmədim. Qaç, qaç, nəsən? Sənə deyirəm, anan dedi, mən də razılıq vermişəm. Bitib söhbət.